Salam, xoş gördük kanalımın əziz izləyiciləri. İnanıram ki, bu mövzum sizin üçün daha önəmli olacaq. Xahiş edirəm bəyənməyi unutmayın və bu mövzunun üzərindən keçməyin. Bu bilirəm ki, hamının yaralı yeridir və hamı istəyir ki, bunun haqqında məlumat ala bilsin. Bu günlərim sizə su ölçmə cihazı haqqında danışacağam. Əlimdə gördüyünüz cihaz TDS 3 cihazıdır. Bax, göründüyü kimi model olaraq belə bir cihazdır. TDS 3 cihazı haqqında nə deyə bilərəm? TDS 3 cihazı suyun tərkibindəki maddələrin ölçmək üçündür. Suyun tərkibindəki həll olunmuş maddələri ölçmək üçündür. Həm də suyun göstəricilərini təyin etmək üçündür. TDS cihazı həm də suyun temperaturunu da ölçə bilir. Temperaturunu əsasən də akvariumda daha vacib istifadə olunur. TDS 3 cihazı haqqında onu deyə bilərəm ki, üzərində 3 dənə göstərim, çox istəyirsən. Üzərində 3 dənə düymə yerləşir, on-off açır, temp, yəni basaraq temperaturu ölçmək üçündür. Hold da ki, burada göstərilən dərəcəni sabit saxlamaq üçündür. Yəni bu 3 dənə knopkanın funksiyaları budur. Çalışdığım qədər sizə tam açıq şəkildə bunu izah edirəm. Deməli, nə edirsiniz? Ölçməyə başladıqda bunun burasındakı həssaslıq var. Bunu sarırsınız suyun üzərinə, on-off'u basırsınız və sarırsınız suyun içinə. Burada dərəcələr göstərir. İndi isə gəlin sizə mən dərəcələr haqqında danışım. 0-dan 50-yə qədər olan dərəcə. İndi onu mən aşağıda təsvir bölməsində də qeyd etsəm, oradan götürüb maraqlana bilərsiniz. Deməli, bu cihaz belə deyək də, TDS 3 cihazına ölçülür. Bu cihazda suyun rəqəmlərlə göstərmə dərəcələri var. Onu başa salım. 0-dan 50-yə qədər göstərirsə burada, 0-dan 50-yə qədər göstərirsə, bu deməkdir ki, su distillə olunmuş və tam təmiz su hesab olunur. 50-150 olan su, 50-150 olan su içilə bilən sudur, orta sudur. İçmək olar, yəni belə. 50-150, 150-300 içilə bilər, amma tam təmiz deyil. Göstəricinin nəticələri budur. 300-dən yuxarı, 500-dən yuxarı isə, məsələn 500-dən yuxarı olanda tam məsləhət görülmür. İndi isə mən bunu sizə tam real olaraq göstərəcəm ki, kran suyu deyirik də biz ona. Kran suyu və su filtrinin təmizlədiyi suyun sizlə bərabər bu cihazla baxaq bunun dərəcələrinə. Getdik. Bax, indi isə bu real evə gələn sudur. Bizdə rayon yerində kasaka suyu deyirik buna. Bəzən şəhər mərkəzlərində ambar suyu və artizan suyu. Real olaraq suyu götürürəm. Götürdüm real. Bax, bu da bizim Filtrex şirkətinin Filtrex Pro Limited 2024 su təmizləmə cihazıdır, aparatdır. 7 mərhələdən ibarətdir. Bu da onun krantıdır. Real olaraq da buradan da su götürək. Buradan da real olaraq suyumuzu götürdük. Real olaraq suyumuzu götürdük. Bax, gördüyünüz kimi tam real aparatdan gələn su. Gördüyünüz kimi 2 bardaq su götürdüm. Sizə real olaraq göstərdim. Bunu götürdüm krantdan. Bunu da həmin bizim su filtrindən. İndi gəlin sizlə real olaraq bunu ölçək. Bax, gördüyünüz kimi burada on-off düyməsi var. Basıram.
Gördüyünüz kimi nə göstərir? 000 və sabit şəkildə bura yerləşdirirəm və buraxıram. Necə göstərir? 449. Bax, hold düyməsi sabitləmək üçündür. Bastım. Baxaq. 449. Hələ 449 onda oldu ki, mən suyu biraz açıq qoydum da. İndi orada torbanın adının içində nəysə var, onlar biraz təmizlənsin, lap şəffaf gəlsin. Yəni 449 da 300-dən yuxarı içmək məsləhət o qədər də görünmür. Söndürürük. Bir də yandırırıq. İndi isə bu isə baxın, real olaraq sizə göstərirəm. Neçədir? 82. Tam real. Burada da hold düyməsini basır ki, sabit saxlasın. Baxın, göstərirəm sizə. 82. Bu nə deməkdir? Bu deməkdir ki, 50 ilə 150 arası olan su tam içməli su hesab edilə bilir. 0-dan 50-yə qədər tam ideal distillə olunmuş su, yəni ən super su, yəni bahalı su deyək. Amma 50-dən 150-yə qədər tam içməli su kimi distillə olunmuş yumşaq su hesab edilir. Əslində birinci su 449 tam sərt sudur. Yəni konkret sərt sudur. Bu bizim rayon yerində kaçaka suyu deyirik buna. Bax, bu TDS cihazı da tam olaraq bunu ölçür. Burada temperatur işarəsi var. Onu basıram. Temperatur işarəsi var. Basıram. Bunu sıfırlayaq. Salıram suyun üzərinə. Burada açaq, salaq. Bəlkə kimi bizim distil olmuş 82 də verə bilir, 87 də verə bilir, o dəyişə bilir. Bu dərəcəni göstərir, orta temperaturunu göstərir. Hər ikisində eynidir, çünki temperaturda, orta temperaturundadır ona görə. Yəni burada əziz izləyicilər, bu çox dəyərli və maraqlı bir sizə deyim məlumatdır. Baxın, 449, 471 oldu indi də. Bu demək olar ki, bizim kran suyumuzdur. 471. Sıfırlamaq lazım idi. Çünki bu suydan o suyun tərkibində bunun sensorunu təmiz saxlamaq lazım. Yəni təmiz su vermək lazımdır. Baxın dostlar. Tam idealdır 87. Bu cihaz hər birinizin evində lazım olacaq bir cihazdır. Əgər kimə lazım olsa, məndən əlaqə saxlaya bilər. Aşağıda təsvirdə bölməsində əlaqəm olacaq. Mən bu cihazı təşkil edə bilərəm onun üçün. Bu cihazın dərəcələri haqqında da əgər mənim fikrimə inanmırsınızsa, bunu hər bir yerdən bu informasiyanı əldə edib oxuya bilərsiniz. Təşəkkür edirəm. İzləmədə qalın ki, bu cür məlumatları siz də öyrənə biləsiniz.